Deməli əzəmkarlar, bugünkü tarixdə, yəni 15 iyun tarixində Edu Kompani təhsil şirkətində keçirilən müəllimlərin işə qəbulunda sınaq imtahanı. Birinci səhifəyə girmək çox sadədir. Müəllimlər tez-tez sual verirlər, daxil ola bilmirəm. E-maili, parolu yazırsan, daxil olursan Oğuz nəşriyyatına. Oğuz nəşriyyatına daxil olduğu müəllimlərin işə qəbulunu seçirik. Az sektor. Biyologiya. Başlayaq. Biyologiya, başla. Demək, kurikulum müəlliminiz özü izah edər. Gəlin biz biyologiya baxaq. 21. Tısbağalara aid olanları seçin. Çənələri üzərində qərni çıxıntıları var. Bağırsağı xeyli yoğun və uzundur. Qidanın tərkibindəki su ilə kifayətlənir. Hər üçü doğru fikirdir. Doğru cavab C variantı. Leykositlər nəyi udur? Leykositlər bildiyiniz kimi ağqan cisimdikləridir və leykositlər bakteriyanın zəhərli maddələri, orqanizmlərin ölmüş hüceyrələrini və ölmüş orqanizmləri. Yəni bunların dördün də udma qabiliyyətinə malikdirlər. Ona görə doğru cavab burada olacaq Y variantı. Təpə sümükləri neçə sümüklə birləşmə əmələ gətirib? Təpə sümükləri bir alın, bir ənsə, iki gicgah və təpə sümüyü iki olduğu üçün bir-biri ilə birləşir. Ona görə də 5 sümüklə birləşmə əmələ gətirir. Doğru cavab B variantı. Əgər toyuqda, belədir sualımız. Əgər toyuqda yumurtalığın yetişmə zonasına keçmiş 9 hüceyrənin bölünmə nəticəsində əmələ gələn qametlərdən biri X cinsiyyət xromosomu daşıyırsa, onda neçə yönəldici cisimlik Y xromosomlu olar? Deməli, biz bunu belə deyirdik ki, bir hüceyrədən 4 əmələ gəlir, bir hüceyrədən 4-ü. 9-undan da əmələ gələcək 36-sı. Bu 36-nın tam yarısı qamet yönəldici cisimciyi qarışıq 18-i X xromosomludur. 18-i Y xromosomludur. Əgər bir dənə qamet X daşıyırsa, yəni bir hüceyrədən bir qamet yaranır. 9-undan da 9-u. Deməli 8-i Y-dir. 8Y qamet varsa, 18-dən 8 çıxıram, deməli 10 dənə Y yönəldi cisimciyimiz var. Doğru cavab B variantı. Keçirəm növbəti suala. Normal suallardır. Heç bir çətinlik yoxdur. Stoplazma sıxılır, qılafın altında bərk qılaf əmələ gəlir. Stoplazma sıxılır, qılafın altında bərk qılaf əmələ gəlir. Yəni bakteriya spor halına çevrilir. Doğru cavab C variantı. İnsanda böyük yarımkürə qabığının sinir toxumasında olan hüceyrələrin, xromosomların ümumi sayı, bu böyrəklərdir. Biz demişdik mətbəyə düzəldin, hərf səhv gedib üzrü sayın. Böyrəklərin bir hüceyrəsində olan autosom xromosomların sayından neçə dəfə çoxdur? Deməli, insanda böyük yarımkürə qabığının sinir toxumasında olan hüceyrələr 14 milyard neyron varsa, 140 milyard peyk hüceyrə var, cəmi 154 milyard sinir toxumasında hüceyrə var. Və biz 154-ü vuracam 46-ya, olan deyir xromosomların sayı. Böləcəm böyrəklərin bir hüceyrəsində olan autosom xromosom sayı. Böyrəklərin bir hüceyrəsində də 44 autosom xromosom var. Yəni somatik hüceyrədir, bədən hüceyrəsi olduğu üçün bəli 44-dür. Dolacaq 161 milyard.
Yəni bu tip suallar çox düşür imtahanlara. 161 milyard da A bəndini əks etdirir. Növbəti suala baxıram. Şəkildəki canlıların hamısına aiddir. Şəkildə bizə verib adi amöb, yaşıl evqlena və infizor tərlik. Bunlar üçü də bir hüceyrələrə aiddir. Bunlar üçü də bir hüceyrəli canlılara aiddir. Bir hüceyrəlidirlər. Doğru cavab C variantı. İyirmi səkkiz. Cədvələ verilmiş cədvələ əsasən x üstəgəli y ifadəsinin qiymətini tapın. Şimpanzenin diploid xromosom sayı 48'dir. Somatik hüceyrəsinin bir nüvəsindəki cinsiyyət xromosomun sayı. Deməli, bunun 48 xromosomu var. Somatik hüceyrəsi də bədən hüceyrəsi olduğu üçün bədən hüceyrəsində olacaq 2 dənə cinsiyyət xromosomu bir nüvədə. Gametdə autosom xromosom sayı. Gamot haploiddir, yəni 24'dür. Bunun 23'ü autosomdur. Y-də 23 olacaq. Doğru cavabınız edəcək 25. A variantı. İyirmi doqquz. Şirin su idrasının şəkildə verilmiş hüceyrəsi haqqında hansı fikir səhvdir? Dalaycı hüceyrədir, dalaycı sapı var. Bir cüt hissedici tüşcüyü var ifadəsi səhvdir. Ektodermanın hüceyrəsidir və yalnız bağırsaq boşluqlar tipinə aid xüsusiyyətdir. Yəni bu bir cüt verdiyi C variantındaydı. Ona görə doğru cavab C variantı. 30-cu suala baxıram. Sfagnum mamırı su utduqdan sonra maksimum çəkisi 520 qramdır. Udulan suyun miqdarı isə nədir? X-dir. Və mamırın öz çəkisi Y-dir. X çıx Y ifadəsini soruşur. Sfagnum mamırı bilirik ki, öz çəkisindən 25 dəfə çox sudur. Sfagnumun çəkisinə X deyirəm. Utduğu suya onda deyəcəm 25X bərabərdir 520. 26X bərabər 520. X'in də qiyməti edəcək 20. Yəni buna daha doğrusu Y deseydim daha düzgün olardı. Yəni mamırın öz çəkisi 20'dir. 20'ni də 25'ə vuranda X'in də qiyməti olacaq 500. X çıx Y ifadəsi də bizə verəcək 480. Doğru cavab üzr istəyirəm A variantı. Aşağıdakı fikirlərdən hansı yanlışdır? Qatır quyruğunun yaz zoğları üzvü maddə hazırlamır, düz deyir. Qonur rəngli yaz zoğları olur, üzərində sümbülcüklər yaranır. Erkək qızının yetkin fərdi sporofit nəsildir, doğru deyir. Erkək qızının yetkin fərdi diploiddir və sporofit nəsildir. Sancaq şəkilli plaun həmişə yaşıl bitkidir, doğrudur. Qış ikimlərdə əlavə və yan köklər olur. Mamırların qeyri-cinsi nəslində fotosintez gedir. Doğru cavab Y variantı. Daha doğru olmayan cavab. Mütləq imtahanlarda bu suala biz rast gəlirik. Qametində 24 xromosomu olan canlının yumurtalığının yetişmə zonasına daxil olmuş hüceyrəsində meyoz bölünmənin birinci anafaza mərhələsinin sonunda neçə xromatid olar? Səsim normal gəlirmi müəllimlər? Bəli, müəllim. Yəni mən ekranı tam açmışam, sizləri görmürəm burada, ancaq testləri görüm deyə. Deməli, meyozda yadınızdadırsa sizə mən bir qayda demişdim ki, düsturları yadda saxlamaq üçün. Profaza 1, metafaza 1, anafaza, yəni bu sol küncdən yazım. Profaza 1, metafaza 1, anafaza 1, telofaza 1, profaza 2, metafaza 2, anafaza 2 və telofaza 2.
Bir sütunda yazdım. 3 tane 2n 4c yazıram. 3 tane 2n 4c. 3 tane n 2c yazıram. 2n 2c yazıram ve nc yazıram. Bu da meyozun düsturları. Yani yadda saxlamaq qaydası. İndi bizə meyozun birinci bölünməsinin anafazasını deyirsə 2n 4c'dir. Və xromatit soruşur. 24'ü 4'e vuracağım. 96 xromatit olar. Doğru cavab C variantı. C variantı. Plastamerlərin əmələ gəlməsi. Mayalanma getdikdən sonra plastamerlər əmələ gəlir. Deməli, yəni zigot bölünür, plastamer yaradır. Əvvəl plastamerlər 2 dəfə uzununa, sonra eninə və uzununa bölünmələr növbələşir. Eninə 32, uzununa 64, eninə 128. 3 dəfə eninə bölünmə gedibsə, əmələ gələn plastamer sayı nədir? 128'dir. 128'də C variantında. Hansı yosunun çoxalma prosesində nəsil növbələşməsi müşahidə edilir? Hansı yosunun çoxalma prosesində nəsil növbələşməsi? Yosunlardan laminariya yosununda bəli dişidikli və erkəklikli düzəltisi var. Laminariya yosununda nəsil növbələşməsinə rast gəlirik. 35-ci sual. 2 qat mayalanma gedərkən bir ana tozluq hüceyrəsindən 4 dənə mikrospor yaranır. Deməli, birindən 4'ü yaranır, ikisindən 24'ü. Deməli, ikisinin qiyməti 6'dır. Əmələ gələcək spermlərin maksimum sayı. Bir dənə mikrospordan 2 dənə sperm yaranır. Deməli, Y-in də qiyməti olacaq 48. 24 dənə mikrospor. 48 ilə 6'nı cəmləyəcəm, bizə 54 verəcək. Doğru cavabınız C variantı. İnsanın böyrək arteriyasında olan sidik cövhəri sidik toplayıcı borucuğa gələnə qədər hansı rəqəmlə hiss olunmuş, qeyd olunmuş hissədən keçməz? Söhbət burada, yəni böyrək venasından gedir. 4 rəqəmlə göstərilib D variantında. 37. Nazik bağırsaqdan sorulmuş yağ damlası molekulu ürəyə gələnə qədər ona hansı damarda rast gəlmək olur? Yəni, yağların sorulması biz bilirik ki, limfaya gedir, yəni limfaya sorulur. Limfadan da hara toplana bilir axarda? Körpücük altı veniyə. Ona görə rast gəlmək olar yuxarı boş venada. Doğru cavab D variantı. Görmə reseptorları torluq işadadır. Anadan gəlmə uzaqdan görmənin səbəbi. Anadan gəlmə uzaqdan görmənin səbəbi nədir? Göz almasının qısa olması. Yəni göz almasının qısa olması A bəndidir. Katarakta xəstəliyi. El arasında loru dildə biz buna mirvari suyu deyirik. Yəni katarakta xəstəliyi gözün büllurun bulanması ilə nəticələnir. Sonra cərrahi yolla kameraya toplanmış həmin o mayeni kəsib götürürlər və o bulantı gedir. Doğru cavab nə variantı? B variantı. 2. Büllur 2 oxu ilə göstərilir. Hamiləliyin rüşeym dövrü. Rüşeym dövrü.
Zift əmələ gələndə artıq Üşeym dövrü bitir. Bütün zülalların sintezi yalnız nüvədə olan irsi məlumat əsasında sintez olunan hüceyrə haqqında nəyi söyləyə bilərik? Bütün zülalların sintezi yalnız nüvədə olan irsi. Yalnız nüvədən söhbət gedirsə bu bakteriya deyil. Aydındır mı? Və yaxud avtotrof da deyil, şibyə deyil, bitki deyil. Çünki avtotrof olsa plastitdə də olacaq, mitoxondridə də olacaq, üzr istəyirəm. Aydındır mı? Plastitdə olacaq. İbtidai heyvanlarda da bəzilərində xlorofil. Ona görə anaerob, oksigensiz mühitdə yaşayan və yaxud heterotrof hüceyrə ola bilər. Doğru cavab Y variantı. 43-cü suala baxıram. İnsanın bud sümüyündə yenicə əmələ gələn trombosit hüceyrəsinin ürəyin hissələrindən keçmə ardıcıllığını göstərin. Bud sümüyündə əmələ gəlib trombosit hüceyrəsi. Buddan necə keçəcək bu? Birinci, aşağı boş veyni ilə gələcək bura. Deməli, sağ qulaqcıq, sağ mədəcik. Ağciyər kötüyü ilə gedəcək ağciyərə. Ağciyər venaları ilə qaydacaq sol qulaqcığa, sol mədəcə və aorta ilə gedəcək. Deməli olacaq 1, 2, 4 və 3. Doğru cavab B variantı. 1, 2, 4 və 3. Xronoloji cədvələ əsasən, geoxronoloji cədvələ əsasən digərlərlə nisbətən daha gec baş vermişdir. Yəni, qəlsəmə tənəffüsünün yaranması, hüceyrə strukturları proterozoida, arxeyin sonu, ağciyər, əsl sümüklü balıqların meydana gəlməsi mezozoyun trias dövründədir. Ona görə Y variantıdır. 45-ci suala baxıram. Hansı maddənin tərkibində peptid rabitəyə rast gəlinir? Peptid rabitə zülallardadır, düzdürmü? Peptid rabitə zülallardadır və burada zülal nədir? Keratin. B variantı. Verilənlərdən hansı insanın müvazinat hissiyatı ilə əlaqədar deyil? Yəni, müvazinatla əlaqədar olmayan, bildiyiniz kimi, daxili qulaqda yerləşən ilbizdir, D variantı. 47. Tənəffüs prosesində hüceyrələr tərəfindən mənimsənilən oksigen insan orqanizmində nəyin tərkibindən çıxarılır? Hansı maddənin tərkibindən çıxarılır? Söhbət, əziz həmkarlar, su molekuludur. Su molekuludur, yəni suyun tərkibindəndir. Ona görə doğru cavab deyəcəksiniz C variantı. 2 heterozigot fərdin çarpazlaşmasından maksimum neçə genotipik qrup alınar? Genlər ilişikdir, crossing over yoxdur. Deməli, mən 2 dənə heterozigot fərdi çarpazlaşdırıram. Genlər ilişikdirsə, böyük A, böyük B, kiçik A, kiçik B, böyük A, böyük B, kiçik A, kiçik B. Crossing over də baş verməyib. Bir alacam böyük A'lar, böyük B'lər. Bir alacam böyük A, kiçik A, böyük B, kiçik B. Yenidən bunu vuranda 10 alacam 2 dənə. Bir də alacam kiçik A'lar, kiçik B'lər. Gördüyünüz kimi 3 dənə genotipik qrupdur. 3 dənə genotipik qrupdur. 49.
Böyük A, kiçik A, böyük B, kiçik B genotipli canlıdan crossover baş verdiği zaman AB gametinin əmələ gəlmə ehtimalı 7%'dir. Böyük AB gametini istəyir. Deməli, böyük A, kiçik A, böyük B, kiçik B'dən biz alırıq AB və kiçik A, kiçik B. Böyük A, kiçik B gameti və kiçik A, böyük B gameti isə crossoverli gametdir. Əgər bu 7%'dirsə, bu da 7%'dir. Elədi 14%. Yerdə qaldı 86%. Böyük A, böyük B genotipini istəyir. Bu da olacaq nə qədər? 43%. Doğru cavab A variantı. Doğru cevap A variantı. Verilenlerden hansı genom mutasiyalara ait olabilir? Genom mutasiyalarına. Kromosom sahəsinin 180 dərəcə çevrilməsi, DNT molekulunda nukleotid ardıcıllığının dəyişməsi yox. Genom mutasiya kromosom yığımında kromosom sayının azalması. D variantı. Birinci sual oxuyuruq. Bu xəstəliyin səbəbi 23-cü cüt xromosomun bir vahid azalmasıdır. Bu zaman cinsiyyət xromosomu tək X olduğu üçün uşaqlar cinsiyyətsə qadın olur. Boy nəzərləri çiynə qədər genişlənmiş olur. Dərslikdə verilən cümlədir. Məhz Şerişevski-Terner sindromundan söhbət gedir. Heksaploid bitkinin tetraploid bitki tozluğu ilə tozlanmasından əmələ gələn endosperm hüceyrəsinin xromosom dəsti neçədir? Endosperm bərabərdir ananın hamısı üstəgəl atan yarısı. O da bərabər olacaq 6n üstəgəl atan yarısı olacaq 2, 8n. C variantı. Deməli, diploid orqanizmin toxumluğunun yetişmə zonasına daxil olan hüceyrələrdə cəmi 48 cinsiyyət xromosomu vardır. Bu halda yetişmə zonasının sonunda əmələ gələn spermatozoidlərdə cəmi neçə cinsi xromosom olar? Yetişmə zonasına daxil olursa bunun 2N'i 48'dir. 2N'i 48'dir. Və erkək fərddə bilirik ki, bir hüceyrədən 4 dənə hüceyrə yaranır. Eyni zamanda 4 gamet yaranır. 4'ü də mayalanmaq qabiliyyətinə malik. Yəni spermatozoidlərdir. N də bərabər 24 olur. 24'ü də 4'ə vuracaqsınız. Cavabınız edəcək 96. Doğru cavab D variantı. Deməli, nöqtələrin yerinə uyğun gələn ifadələri yazın. İnsanın karyotipində xromosom yığımının xromosom sayının artıqlığı ilə bağlı trisomiya adlanan mutasiyalar meydana çıxır. Bunu elə yekə yazıblar, görək buradan. Yəni bu neçənci xromosom idi burada? Bir dəqiqə. Xromosom sayının artıqlığı ilə bağlı trisomiya adlanan mutasiyalar meydana çıxır. Məsələn, Patao 13-cü cüt,
Down 21-ci cüt, Edwards isə 18-ci cüt xromosomun artıqlığı ilə bağlıdır. 2, 5, 3 doğru cavab A variantı. 55'ə baxırıq. 55'də bizə deyir ki, vermiş canlıların hansında əmələ gələcək fərdlərin cinsiyyətini dişi fərdlər müəyyən edir. Əmələ gələn fərdlərin, yəni dişi heterogametlikdən gedir söhbət. Məməli, balıq, suda qurdu yaşayan sürünənlə quş deyilə. A bəndə. İşte əlamətləri qametlər vasitəsilə ötürülə bilər. Yəni söhbət cinsi çoxalmadan gedir. Baxırıq burada nədir? Demək, hidra olar, sfagnum olar, bir də laminar olar. Bəli, söhbət cinsi çoxalmadan gedir. A variantı. 57-ci sual. Dovşanların genetikasından gedir. Çarpazlaşmasından alınan boz dovşanlar ağ dovşanlardan neçə dəfə çoxdur? Gəlin, bu bizə verəcək böyük S, balaca A qameti, bir də balaca S, balaca A. Bu da böyük S, böyük A, balaca S, böyük A. Gəlin, bir balaca pennet quraq bunun üçün. Böyük S, böyük A, balaca S, böyük A. Böyük S, kiçik A, kiçik S, kiçik A. Belə bir pennet qurağım burada. Deməli, böyük S'lər, böyük A, kiçik A. Böyük S, böyük A dominant gen olan dovşanlar bilirsiniz ki olur boz. Böyük S, kiçik S, böyük A, kiçik A. Yenə oldu boz. Böyük S, kiçik S, böyük A, kiçik A. Bu da oldu boz. Kiçik S'lər, böyük A, kiçik A. Bu isə oldu ağ. Yalnız böyük S dominant gen olanlar qara rəngdə olur. Yalnız böyük A dominant geni veya heç bir dominant geni olmayanlar isə ağ rəngdə olur. Deməli 3 dənə bozdu, bir dənə ağ. 3'ü də 1'ə böləndə 3 dəfə cür, deməli 3 dəfə çoxdur. B variantı. Canlı barometr arum bitkisidir. Yəni 6-cı sinif kitabında verib indi yığışdırıblar. Tumurcuqlanma yolu ilə çoxalır hidradır. Toxumun cücərməsi üçün də verilən amillərdən hansına ehtiyac yoxdur? Su, hava, istilik, canlı bir şey olmalıdır. Yəni torpağa ehtiyac yoxdur. Burada da doğru cavab D variantıdır. İndi deyir, müəyyən suallarda sürüşmələr falan olub. Görək sürüşmələr olub mu? Hə, biz əmin 2 bitirdik. Hə, hansısa sualın cavabın yazmamışıq. Və yaxud hansısa sualın cavabın düzgün köçürtməyiblər. Demişdiniz elə bir şey var. Yəni o da 48-ci düzgün köçürməyib yox, siz yazmadınız. Mən gördüm, sadəcə də demədim. Qeyd edirdiniz dərsi. Siz orada elə bir qeyd eləmədiniz. Ola bilər. Baxaq görək 48. Hə, ümumiyyətlə yazmamışam da. Hə, bunu hesabladıq. Neçə genotip qrup alınar? Bəli, 3 hesabladıq, amma yazmadıq. Belə müəllimlər, yəni deməli heç bir cavabımızda sürüşmə yoxdur. Əfsanə müəllimə. Düzdürmü?
Yəni deyirlər, testin cavabında bəzən müəllimlər deyir ki, məsələn, testin cavablarında yanlışlıq var. Baxın, kursun səhifəsinə girdim. Yəni onları o qədər yoxlayırlar ki, inanırsınız. Yəni bizə təkrar yollayırlar ki, bir də baxın, bir də baxın. Yəni orada görürsünüz yanlışlıq yoxdur. Və məsələn 40 sual idi. Bir dənə gördüm ki, fikirləşdim ki, hansısa səhv, məsələn, texniki olaraq götürə bilərlər. Gördünüz? Vəssalam. Yəni cavab seçilməyib. Yəni sizin cavab cavabsız, doğru cavab Y variantı. Belə.